Hər vaxtınız xeyir olsun. Yaxşısı budur da, xoş gördük sizi. Tənbəllər, əməyi sevməyənlər bizə diqqətlə baxsın. Çünki sizi işgüzar edəcək məhsuldan, yəni kofedən danışacağıq. Verişimizə sona qədər baxmasanız, bilməyəcəksiniz ki, dünyaya kofe hansı ölkədən yayılıb. Gün ərzində 50-60 fincan qəhvə içərək adlarına tarixə yazdıran məşhurların kimliyindən xəbər tutacaqsınız. 1 kilogramı 1000 dollara satılan, 1 fincanı isə 50 dollara təklif olunan kofenin necə hazırlanmasından məlumatınız olacaq. Gündə neçə fincan qəhvə içmək lazımdır ki, sağlamlığımıza ziyan vurmayaq. Kofe haqqında daha geniş məlumatlar, yaxşısı budur da. İlk dəfə kofe Həbəşistanda, indiki Efiopiyanın canıb-qərbində yerləşən Qafa bölgəsində aşkarlanıb. Deyilənə görə onun dadına 850-ci ildə Efiopiyadan olan rahiblər baxıb. Sonralar kofe mərkəzi Ərəbistana gətirilərək Yəmənin canıb-qərb hissəsində becərilib. Gilasa bənzər bir meyvənin çəyirdəklərindən hazırlanır. Həmin çəyirdəklər ilk başda qovrulur, eyni zamanda ondan sonra üyüdüldükdən sonra su və yaxud da südün qarışımı ilə hazırlanır. Yaranma tarixi barədə müxtəlif rəvayətlər olan kofe haqqında bir rəvayəti də Pərviz Dadaşzadədən eşitdik. Ekvatora yaxın ərazilərdə yetişir və bu ərazidə olan ölkələr öz kofelərini yetişdirə bilir, çünki iqlim kofe yetişdirilməyinə uyğundur. Ərəb ölkələrində buna Arabic wine, Ərəb şərabı adında da bir termin kimi istifadə olunurdu. Bunun da səbəbi var. O dövrdə sufilər öz dini ayinlərində oyaq qalmaq üçün, belə zində qalmaq üçün kofe yaşıl şəkildə onun suyunu qaynadıb içirdilər. Efiopiya kofenin dünyaya yayıldığı ilk məkan sayılsa da, sonralar Orta Asiya, Şimali Amerika, Avropada məşhurluq qazanıb. Hazırda bu içki dünyanın hər yerində istehlak edilir. Bugün dünyada 50-dən çox ölkədə kofe bitkisinin müxtəlif növləri becərilir. Onun Həbəşistan üsulu bişirilməsi isə ən qədim forma sayılır. Dənəciklər qovrulduqdan sonra üyüdülür, üyüdülmüş kofe tozu su və qəndlə birlikdə qaynadılaraq kiçik piyalələrdə içilir. 1517-ci ildə Türk əsilli Özdəmir Paşa Yəməndə içdiyi və çox sevdiyi qəhvəni İstanbula gətirib. 15-ci yüzyılın başında Kanuni Sultan Süleyman eşi Hürrem Sultan'a hediye olarak getirilmiştir ilk defa. Qeyd edim ki, bu təamı ilk dəfə Sultan Süleyman'a Hürrem Xatının təklif etməsini Türkiyənin tarixi haqqında çəkilən serialda da görmək olar. Sana bir şey getirdim. Adına kahve diyorlar. Mutlaka tatman lazım. Bakalım beğenecek misin? Neymiş bu kahve? Birazdan kokusu bütün odayı saracak. Bir dövrlər var idi ki Türkiyədə Türk kofesi hazırlaya bilməyən xanımlardan evlənməzdilər. Yəni xanım öz belə deyim də həyat yoldaşına, qonaqlara Türk kofesi dəməməyi bacarmalı idi. Kofenin dünyada tanınması 1538-ci ildə Yəmənin işğalından sonra daha çox artıb. 1554-cü ildə Osmanlı İmperiyasında gedən çəkişmələrdən sonra qardaş ölkədə dünyada ilk olan kofe evi açılıb. Kuruma kahveci Mehmet Efendi ilk defa İstanbul Fatih'də bunun fabrikasını kurup dünyaya ihraç etmeye başlamıştır. Qardaş ölkənin hazırladığı dünyaca məşhur kahvesinin özünə xas bişirmə şəkli var. Həmin üsulu isə aşbaz Mimik Usta sayəsində öyrənir. Türkiyədə kofenin tarixi qədim olduğu kimi, onun süfrəyə verilməsi və təqdim olunmasında da xüsusi incəliklər var. Bu incəlikləri isə bizə Gökhan Usta öyrətdi. Normal kahve sunum yapılırken 75-100 gramdır. Ama sütlü kahve olursa 200 gram olarak sunum yapılır. Bunun 150 gramı kahvedir, 50 gramı süttür. Türk kofesinin yanında soyuq qaynadılmış su verilir. Çünkü Türk kahvesi masaya getirildiğinde suyla beraber verilir. Kahvenin tadı acı olduğu için yanında lokum verilir. Gelen misafirlerimiz önce suyu içerse karnım aç, yemek de yerim demek ister. Ama direkt kahveyle başlarsa ben sizin yanınıza muhabbet etmeye geldim diye böyle bir sunumu vardır. Suyun verilmesinin başka manası da var. Belə ki, su ve kahvenin gelmesi Kanuni Sultan Süleyman tarafında kahve zehirli mi değil mi? Zehirli olup olmadığını öğrenmek için böyle parmağımızı köpüğüne batırıp suya vurulur. Bu sudaki dağılımına bakılır.
Eğer zehir varsa suda dağılımından bilirsiniz. Kahve süfrəsinə müxtəlif növ şirniyyatlar qoyulsa da, əsasən... Kahve masaya tepsiyle getirilir, yanında su ve lokum olmalıdır. Ve insanın sağ tarafından servis edilir. Lokum da kahvenin acısını ağızdan çıkartmak içindir. Türkiye'də onun adı çəkiləndə ilk ağla gələn köpüğü və telvesidir. Telvi onun dibindəki çöküntü deməkdir. Elə qəhvə falına da telvi sayəsində baxırlar. Mesela kahve içtikdən sonra içinde kalan telvesiyle saat yönünde böyle 7'ye kadar sayarak çevirirsiniz. Sonra dileğinizi tutup çevirirsiniz. İçinde böyle değişik semboller çıkar. Bu sembollerle de fala bakılır. Necə deyərlər, fala inanma, faldan da qalma. Qəhvə falına özünüz evdə baxa bilərsiniz. Bunun üçün biraz xəyal gücü və sosial şəbəkə kifayətdir. Çünki hazırda qəhvədə görə biləcəyiniz simvollar və mənalar haqqında internetdə xeyli məlumatlar var. Almanya'da ildə adam başına 5,2 kilogram qəhvə içirlər. Onun populyasiyası 1673-cü ildən başlayıb. Məşhur Alman bəstəkarı Johann Sebastian Bach da qəhvəni çox sevirdi. O hətta, əgər mən gündə qəhvənin heç olmasa 3 kiçik fincanını içə bilmirəmsə, onda qızardılmış keçid kəsinə oxşayıram. Sözləri olan gülməli kantatanı da yaradıb. Avropaya kofinin keçirdiyində 70-80% Osmanlı'nın çox böyük təsiri var. Çünki onlar getdikləri, müstəmləkə elədikləri yerlərə hər yerə öz kofilərini də, kofi içkilərini də aparırdılar. Hətta belə bir söhbət var ki, məsələn, Viyana'da Osmanlı imperatoruna qədər kofi haqqında məlumat yox idi. Almanya'ya oxumaq üçün getsə də, orada insanların qəhvə sevgisini görüb şəxsi kofi şop biznesini quran həm yerlimiz Orxan Əhmədov bizə həmin ölkədə hansı növə daha çox üstünlük verildiyindən danışdı. Əslində Almanya'ya kafşop açmağa gəlməmişdim. Almanya ümumiyyətlə biznesimi qurmağa gəlmişdim. Buradakı iqtisadiyyatın güclü olduğundan düşündük ki, qərara gəldim ki, burada biznesimi qursam daha məntiqli, daha uğurlu olar. Və bura gəldikdən sonra artıq kofeyə tələbatı gördükdən qərara gəldim ki, məhz kafşop biznesini Almanya'da quracam. Burada daha çox espresso içilir. Almanlar sevər espressonu stekanda içə, take-away kaplarda heç sevməzlər, xoşlamadıqları şeydir. Və ayaqüstü içərlər, həmişə bir dəqiqə içib tez gedirlər. Amma müştərilər evlərinə kofi götürür, kofi beans alırlar, evdə özləri düzəldirlər. Bakıda elə bir çox az satırıq, yəni evlərə kofi. Zülal əzələ toxumasının əsas növrəsidir. Buna görə gərgin məşqdən əvvəl kofi içmək əzələ zədələnməsinin qarşısını alır. Məşq prosesinə öncəsi, yəni qəhvənin orada özəlliyi ondan ibarətdir ki, ürək döyüntülərini artırır və qan dövranını sürətləndirir və bundan artıq insan daha enerjili və məşq eləməyimizdə sizi motivasiya edir. Onun faydalarından yararlanmaq üçün profesional idmançı Mərdan Qədirli də hər məşqdən əvvəl bir fincan kofi içir. Bir fincan qəhvə bəs edir ki, artıq sizin məşqə başlamağınız problem olmur. Daha çox istifadəli idmançılar daha çox aiddir. Əzələ bağlarında, kafeinin çox sürətlənəndə əzələ bağlarında artıq elastikli itir, belə deyim. Və o da əzələ cırılması, əzələ dartılması, əzələ qopmasını gətirib çıxarda bilər. Ona görə də hər şey qədərində daha gözəldir. Bu içki maddələr mübadiləsini gücləndirir və orqanizm enerji mənbəyi kimi bədəndə olan yağdan istifadə edir. Bir kiçik fincan, türk dəmləmə və ya o dediyimiz espresso acı kofedə 5-6 və s. kalori ola bilir, ondan az olur və bunun heç bir çəki almaya təhlükəsi yoxdur. Mütəxəssislərimiz sayəsində öyrəndik ki, bir fincan qəhvə 7 kilokalori təşkil edir. Elə onu öz qida rasionuna daxil edən aparıcımız Kamilə Babayeva verilişimizin qonağıdır. Xoş gördük. Xoş gəlmiş Kamilə xanım. Necəsiz? Siz yaxşı olasınız. Ay, təşəkkür edirəm. Bu günləri belə qərara gəldik ki, nə eləyək ki, həm asan dəmələ gəlsin, həm çox vaxtımızı aparmasın, həm də tamaşaçını yormayaq. Dedik, pəhriz qəhvəsi hazırlayaq.
Əla. Hansı ingredientlərdən istifadə edirsiniz və nə formada bişirirsiniz? Əslində, təbii ki, tərkib hissəsi qəhvədir, amma biraz fərqlidir. Burada bizim toz darçınımız var və kokos yağımız var. Bir porsiya üçün təbii ki, bir qaşıqdır, həmişə olduğu kimi bütün bizim materiallardan. Amma biz iki porsiya hazırladığımızdan, indi ikimiz bərabər sonra... Mənə də hazırlayarsın, tadına baxarım. İçəcəyik qəhvələrimizi. Ona görə biz iki qaşıq hər məhsuldan istifadə edəcəyik. Okey, onu da belə başa düşdüm. İki çay qaşığı kofi, iki çay qaşığı toz darçın və iki çay qaşığı kokos yağı. Hazırlayaq. Hazırlayaq. Nə qədər istifadə edirsiniz kofedə? Belə söyleyeyim sizə, əslində, mənim xalam çox sevirdi kofeni və mən bilirdim ki, evdə bacılar həmişə bundan çox narahatlar ki, kofi çox ziyandı, çox tükətdiyində onu və mənim beynimdə bu qaldığımdan, uşaqlıq illərindən, mən çox da tez-tez tükətdiyim bir məhsul deyil. Gündə bir fincan mənim maksimumumdur ki, mən özümə bu təamı rəva bilə bilərəm. Çox gözəl vurguladınız, ümumiyyətlə, çox qəhvə içmək kafein asıllığı yaradır. Kofenin orada dəm aldığını hiss edirəm qoxusundan. Hazırdır. Hazırdır qəhvəmiz. Aha, hazırdır. Artıq dadına baxa bilərik. Əllərinizə sağ olun. O, çox sağ olun. Mən təşəkkür edirəm. Eqzotik bir dadı var. Kokosla ilk dəfə idi ki, mən türk qəhvəsi içirdim. Qəhvənin daha bir xanımlar üçün sevindici tərəfi oldu. İçdiyidən sonra ona altında qalan çöküntüdən skrab kimi istifadə etmiyorlar. Çox gözəldir. Həm qoxusu gözəldir, həm ondan sonra özünü insan təravətli və gözəl hiss edir. Çox dəyərli məlumatdır. Ümid edirəm, əziz xanımlar, siz də bundan yararlanacaqsınız. Pəhrizdə olanlar üçün də çox dadlı bir qəhvə hazırladıq sayənizdə. Təşəkkür edirəm sizə. Əziz tamaşaçılar, biz də Kamilə xanım sayəsində bu günləri pəhriz kofesinin həm reseptini öyrəndik, həm də dadına baxdıq. Buna görə sizə təşəkkür edirəm. Həsində mən sizə təşəkkür edirəm, uğurlar arzulayıram. Kofi piylənmənin və hepatitdən sonra qaraciyərdə yaranan nasazlığın qarşısını almaqla onu qoruyur. Bu vacibdir, çünki qaraciyərin böyük bir hissəsi ağır xəstəliklərdən sonra zərər görə bilir. Elə bu içki sayəsində qaraciyər xərçənginə tutulma ehtimalını da azalda bilərsiniz. Mineralına zəngin olduğu üçün qaraciyərə müsbət təsir edirlər və dolayı yoluna birbaşa yox, xərçəng faktoru azalda bilərlər. Kofi, skrab və ya maskaların tərkibində olur. Kosmetologumuz sayəsində öyrəndik ki, səndəmə qəhvə unu ilə xanımlar selulitdən qurtula bilir. Damarlar genişlənir, qan dövranı sürətlənir. Dərinin altında olan nahamarlığı aradan götürür. Bunun üçün bir dəfə effekt almaq təbii ki, kofinə mümkün deyil. Bunu bir neçə dəfə etmək lazımdır ki, o effekti görəsiniz. Kofi damarları genişləndirir və göz altındakı tündlüyü aradan qaldırır. Səpqidən qalma ləkələrin də rəngini açmaqda istifadə eləmək olar. Və buna görə də mən pasientlərdə çalışdığım qədər xanımların dərisində kofi skrablardan, maskalardan, kofi tərkibli maskalardan istifadə edirəm. Xanımın üzündə test edib həmin skrabı sizlər üçün göstərəcəm ki, effekti necə olur. Xanımda xırda səpqilər də var. Onların da qurumasına kömək eləyəcək. Üzün hər tərəfinə tətbiq eləyirik. Ən əsas da səpqilərin üstünə. 20 dəqiqə gözlədik. Maska xanımın dərisinə tam hopdu və qurudu. İndi isə maskanı təmizləyəcək, görə effektimiz nədir? Maskanı tam dəridən təmizlədik, bir daha silib dezinfeksiya edirik, dəriyə nəmləndirici vururuq və kosmetik masaj edirik. Ki, qan dövranı onsuz da sürətlənib, daha da aktivləşsin və üzdə lifting effekti yaransın.
SPF'dan istifadə edirik. Masajı bitirdik və xanımın üzündə artıq yumşaq bir dərisi var. Səpkilərini bir neçə seansdan sonra demək olar ki, artıq səpkiləri də olmayacaq. Qan dövranı sürətləndi, dərinin öz təbii rəngi bərpa oldu. Coffee scrubun mükəmməlliyinə söz ola bilməz. Məncə siz də istifadə edin, məmnun qalın. Yaxşısı budur. Bəzi insanlar qəhvəni dadına görə, bəziləri isə gün ərzində enerji toplamaq üçün içir. Bir çoxları üçün bu içki imtina edilməz bir vərdişdir. Elə gənc rəssam Lalə Hüseynova kimi. Əsərlərimə daha çox adaptasiya olmaq üçün, araşdırmalarımda daha çox eskizlərə üstünlük verdiyim üçün hər bir zaman kofe sağ tərəfimdə yanımda olmalıdır. Kofeni iş şəraitində tez hazırlamaq üçün Lalə elektrikli qəhvə bişirəndən istifadə edir. Sağlamlığımıza müsbət təsir göstərən kofe ilk növbədə yaşlanma prosesini ləngidən güclü antioksidləşdiricidir. Nəinki qocalmamıza, ümumiyyətlə sağlam qalmamıza və burada xüsusi məqamlardan biri beyin sinir sistemi fəaliyyətinin sağlam qalmasına, yaddaşın belə azalmamasına kömək edə bilir. Avropada kofenin dəyəri çox möhtəşəmdir, yəni kofeyə çox ciddi dəyər verilir. Çünki həmin ölkələrdə depressiya aşağı olur, insanların bu Parkinson xəstəliyi var, sonra beyinlə bağlı olan xəstəliklər var. Onların statistikası çox içilən ölkələrdə aşağı olur. Qəhvə faydalı olmaqla yanaşı alüdəçilik yaradır deyirlər. Onu ilham mənbəyi hesab edən fransız yazıçı Honoré de Balzac gün ərzində 60 fincan, Voltaire isə 50 fincan içirdi. Onlara bu içki nə dərəcədə əks təsir göstərib deyə bilməsəm də, bu məşhurların yaratdığı əsərlər və adları həmişəlik bəşər tarixinə həkk olunub. İntizar Həsənova da gün ərzində hədsiz çox kofe içir. Bəlkə o da adını tarixə yazdırmaq istəyir. Əslində, kofe ilə tanışdığım təxminən 5-6-cı siniflərə təsadüf edib. Daha dəqiq desəm, onda ilk dəfə dadına baxmışam, kofenin nə olduğunu bilmişəm. Amma 11-ci siniflər qəbul imtihanlarına hazırlaşanda daha çox kofe içməyə başladım. Gecə yuxusuzluq yaratsın, biraz da əhvalını normada saxlasın deyə. Universitetə qəbul olandan sonra da təbii ki, bu adət ənənəmi davam etdirirdim. Amma fərq ondaydı ki, əvvəllər daha az içirdim, gün ərzində 2 fincan və yaxud da 1 fincan. Yavaş-yavaş artırmağa başladım. Deyirlər ki, çox kofe içənlərdə yuxusuzluq olur. Yəni, bunu özümdə qətiyyən hiss eləmirəm. Bəlkə də bədən artıq kofeinə çox öyrəşib. Əksinə, mən gecə saat 2-də belə durub kofemi içsəm, gecə rahatlıqla yəni, yata bilirəm. Porsiyaları çoxaltdıqca, məsələn, gündə bir neçə fincan içdikcə, bu artıq məndə elə bir vəziyyət gətirib çıxarıb ki, səhər duran kimi kofenin dadına baxmasam, yəni mən elə hesab edirəm ki, o günü yaşamamış oluram. Gün ərzində 7-10 fincan kofe içirəm və mənə görə yaxşısı budur. Günə 5 və daha artıq fincan kofe içənlər var. Kofedən asılı vəziyyətə düşə bilər. Bu zaman sən kofe içə-içə 5-6 günün davamlı hissəsi kofesiz qala bilmirsən, bu sonradan o kofein verəcəyi təsir orqanizmin uyğunlaşmasını daha çox böyük dozlarda kofe tələbinə gətirib çıxarda bilər və bunun əlavə fəsadları başda ürək-damar sistemi olmaqla yaranacaq və bu təhlükəli ola bilər. Qəhvənin təhlükəsiz dozası hər kəs üçün individualdır. Gəlin görək, təxmini gündəlik doza nə qədər olmalıdır? 2-3 fincanı ortalama, əgər sənin əlavə fəsadları bu vermirsə, sənin əks göstərişlərin, ürək-damar xəstəlikləri filan yoxdursa, insan içə bilər. Son zamanlar məhsullar arasında arıqlamaq üçün təklif olunan yaşıl kofe də var. Amma mütəxəssislər onun təkcə arıqlamaq üçün deyil, sağlam həyat üçün də əhəmiyyətli olduğunu deyir. Yaşıl qəhvə bildiyimiz kofenin qovrulmamış formasıdır. Yəni, daha təbii halda termiki emal keçməyən formadır. Amma içdiyin kofe sənin bildiyin, alışdığın kofedirmi deyil, tamı tamam fərqli olur. Yaşıl kofenin əsas üstünlüyü onun dietik xüsusiyyətidir. Bəs mən onu içib arıqlaya bilərəm?
İstəmirəm ki, bizim izləyicilər kofe içə-içə kilo verəcəm fikrini düşünsün. Burada bircə səbəb ola bilər. Kofeni gün ərzində çox içib, yemək qəbulları zamanı içir ki, yeməyin vaxtını ötürsün. Burada kilo vermənin əsas mexanizmi sadəcə yeməyib, kalori azlığı hesabına insan kilo itirəcək. Yaşıl kofeinin tərkibində olan xlorogen turşusu təkcə arıqlamağa kömək etmir. Eyni zamanda diabet, ürək damar, Alzheimer və Parkinson kimi xəstəliklərə qarşı insanı müdafiə edir. Yaşıl kofe necə hazırlanır deyənlər diqqətlə baxsın. Təxminən bir xörək qaşığı qəhvə götürürük, sonra 180 ml isti su üzərinə əlavə edirik. 4 dəqiqə dəmə qoyuruq, sonra içə bilərsiniz. Yaşıl kofeni səhər, axşam, gün ərzində 2 dəfə istifadə etmək olar. Onu içməzdən əvvəl diqqətli olmaq lazımdır və həkiminizlə məsləhətləşmədən istifadə etməyin. Gümrah qalmaq və enerjimizi yüksək səviyyədə tutmaq üçün az qala hər gün içdiyimiz kofenin faydaları ilə yanaşı zərərli tərəfləri də var. Kofenin tərkibində kofeinin miqdarı yüksək dərəcədədir. Buna görə də hamilə qadınlar ondan uzaq durmalıdır. Bunu həkimlər deyir. Əgər böyük miqdarda hamilə qadın kofe istifadə edir, istər-istəməz vitamin var, B1, B2, B6, maqni, kali, kalsi bədəndən yumaqla, ola bilər ki, döl inkişafdan qaldı və ola bilər ki, döl inkişafdan qaldığı üçün düşüb qorxusu ola bilər. Həkimlərin sözlərinə görə kofenin çox içilməsi ürəyə pis təsir edir. Tərkibindəki kofein ürək döyüntülərində qeyri-tarazlıqlar yaradır. Məhz buna görə də ürək xəstələri ondan az istifadə etməlidir. Stent qoyulan xəstələrimiz olur, əməliyyatdan sonraki xəstələrimiz olur. Onlara qəhvədən istifadə etməməyi tövsiyə edirəm. Kofenin hədsiz qəbulu mədə xorası və qastrit kimi xəstəliklər törədir. Bu tip narahatlıqların daha da artmasına səbəb olur. Həkimin sözlərinə görə bu içki mədəni qıcıqlandırır və mədə turşu ifraz etməyə başlayır. Dünyada ən bahalı kofe növlərindən biri filin peynindən əldə olunandı. Bu növ qara tusk adlandırılır. Onu Taylandda hazırlayırlar. Bu növün 1 kiloqramının qiyməti 1000 dollar təşkil edir. Əgər siz sadəcə olaraq onun dadına baxmaq istəyirsinizsə, onda bir fincan kofeyə 50 dollar ödəməli olacaqsınız. Digər bahalı qəhvə luwak adlanır. O, İndoneziyadakı adalarda yaşayan müşk pişiyi paradoxrusun yediyi məhsuldur. Onun 1 kiloqramı təxminən 350 avrodur. İndoneziyada olduğum zaman həmin prosesi mənə göstəriblər, hansı ki bir luwak adında pişik cinsi var. Onun yemək növlərindən biri də, çeşidlərindən biri də ağızda yetişən meyvə şəklində olan kofedir. Orqanizmdən bağırsağından keçdiyinə görə təxmin edilir ki və bildirilir ki, bu proteini yüksəkdir bu kofenin. Avropalıların yeni kəşf etdiyi bu kofenin bir fincanı isə 20 avroya satılır. Sən məndən soruşsa ki, verərsən bu kofeni içmək üçün, mən vermərəm. Çünki mən bilirəm ki, orada yəni, kofenin keyfiyyətindən heç bir belə əsər əlaməti yoxdur. Sadəcə olaraq kofein tələbatını ödəmək üçün ya da ki, mən bu kofeni içdim deyə kimsə belə turistik məqsədlə istifadə edə bilər. Mütəxəssisimiz sayəsində öyrəndik ki, bu növ kofelər biznes xarakteri daşıyır. Britaniya Tibb Jurnalının araşdırmalarına görə məktəb çağındakı uşaqlar az miqdarda kofe ilə süt içdikləri zaman səhərki dərslərində daha müvəffəqiyyətli olurlar. Əgər bu həqiqətən belədirsə, gəlin görək, uşaqlar neçə yaşından kofe içə bilər? Yetkinlik yaşına çatmayan insanlara mən kofeni tövsiyə etməzdim. Yəni, burada 16 yaş, 17 yaş üzü yuxarı, bu yaşdan əvvəl kofeni və ya çox durulaşdırılmış südlə, sunan ki, o orqanizmdə o dəyişikləri hər halda tövsiyələrdə yetkin yaşdan sonra kofe içmək tövsiyəsi var. Türk qardaşlarımız demişkən, bir fincan qəhvənin 40 il xətri qalır. İçkinin yaratdığı xətri hörmət barəsində bir söz deyə bilmərəm. Ancaq əminliklə deyə bilərik ki, belə getsə Azərbaycanda da kofe həvəskarlarının sayı artacaq. Yaxşısı budurdan. Bu həftəlik bu qədər. Hələlik!